Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ölkənin aparıcı şirkətlərindən olan Gəmi Qaya Holding ile bağlı Gəmi Qaya Avtonəqliyyat MMC'dən ayrılma olub. Yeni Avaz.com haber verir ki, Gəmi Qaya Avtonəqliyyat MMC tərkibindən Office Hold 75 MMC'nin ayrılması nəticəsində yenidən təşkil olunduğunu elan edib. Məlumat üçün bildirək ki, son zamanlar Gəmi Qaya Holding ile bağlı şirkətlərdə nizamnamə kapitalının dəyişikliyi və çoxsaylı parçalanmalar həyata keçirilib. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun ailə üzvlərinə məxsus olan Gəmi Qaya Holding'in adı bir müddət əvvəl dəyişdirilərək Arkos Holding olub. Arkos Holding Türkiyəli iş adamı Emin Ucar'a məxsusdur. Emin Ucar eyni zamanda Gəmi Qaya Holding'inin idarə heyətinin sədri olub. Hazırda Naxçıvanda və Azərbaycanın digər bölgələrində həm də Arkos adlı onlarla şirkət mövcuddur. Qeyd edək ki, Emin Ucar'a məxsus Arkos şirkəti Türkiyədə də bir çox sahələrdə fəaliyyət göstərir.